Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarını nəzər salaq. Azərbaycan-Ermənistan sərhəddində əsirlərin mübadiləsi baş tutdu. Akşin Bəbirov və Hüseyin Axundov vətənə qayıtdı. Azad torpaqlara əbədi qayıdış. Füzuliyə köçən daha 25 ailəyə mənzillərin açarları təqdim edildi. Laçının Zabux kəndində məktəb fəaliyyətə başladı. Xan kəndində isə Peşə Məktəbinin Qarabağ Universitetinin nəzdində fəaliyyət göstərməsi nəzərdə tutulur. Artıq onun da yeri və müəyyən mənada ilkin planlarımız var. Göranboyda oğru dəstə üzvləri saxlanıldı. Dağ çaylarında bəndlər bərkidilir. Balakən rayonunda tikinti həyata keçirilən ən iri miqyaslı layihələrdən biridir. Geri sabit hava şəraiti bölgələrdə fəsadlar törətdi. Yağıntılı hava nə vaxta dək davam edəcək? Buraxışımıza günün əsas xəbəri ilə başlayırıq. Bugün Azərbaycan-Ermənistan sərhəddinin Qazax rayonundan keçən hissəsində hərbi qulluqçular qarşılıqlı şəkildə təhvil verilməsi prosesi həyata keçirilib. Azərbaycanda saxlanılan 32 erməni hərbiçi Ermənistana təhvil verilib. Ermənistan tərəfi isə 2 azərbaycanlı əskəri Akşin Bəbirov və Hüseyin Axundovu qaytarıb. Onlar təəssüratlarını jurnalistlərlə bölüşüblər. Hər şey yaxşı, şükür olsun Allah'a. Vətənimiz sağ olsun, Azərbaycan sağ olsun. Səhhətiniz qaydasındadır? Hər şey yaxşı. Necə davranırlar orada sizə? Hər şey yaxşıdır, necə davrana bilərlər ki, başqa iş nə edə bilməzlər. Biz Azərbaycan oğluyuq. Bizim üçün hər yerin yaxşıdır. Necəsiniz? Yaxşı, yaxşı. Yaxşı. Necə hər şey qaydasındadır, yaxşıdır. Dövlətimizə inanırdıq, inamımızı boşa çıxarmadı deyən Akşin Bəbirov və Hüseyin Axundovun valideynlərinin təsirlərini isə bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Nəzrin Hüseynzadə çatdıracaq. Salam Nəzrin, buyur, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Xəbər verdiyimiz kimi Azərbaycan Respublikası Prezidentinin aparatı və Ermənistan Respublikası Baş Naziri aparatı arasında aparılan razılaşmaya əsasən əsir mübadiləsi bugün baş tutdu və biz hazırda Azərbaycana öz vətəninə qayıdan Hüseynin ailəsinin evindəyik və anasına yaxınlaşıb onun təəssüratlarını öyrənmək istəyirəm. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, axşamınız xeyir olsun. Bayaqları efirdə də gördünüz, videolar yayıldı, oğlunuz da müsahibə verdi. Nə hisslər keçirdiniz? Çox gözəl hisslər keçirdim, çünki mən canlı görürdüm, canlı bağlantı ilə bizi bağlamışıb, görürdüm onun danışığını zadan. Çox gözəl hisslər keçirdim, həm də oğlumla qürur duydum. Hər iki oğlumuzla qürur duydum, həm Akşindən, həm Hüseynimlə. İndi yoldadır, Bakıya qayıdır. Təəssüratlarınız necədir? Nə düşünürsünüz bu haqda? Bilsiniz, indi bu dəqiqə nə düşünürəm, onu düşünürəm ki, görəsən evə gəlir, ya hara gedir. Bu dəqiqə onu düşünürəm ki, onu harada qarşılayım, necə qarşılayım, onu istəyirəm bu dəqiqə bilmək. Təşəkkür edirəm. Ana bəli, həyəcanlıdır. Onun təəssüratlarını siz öz dilindən eşitdiniz və növbəti buraxılışlarımızda biz daha detallı məlumatı ötürməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik ətraflı məlumata görə. Bəli, hörmətli tamaşaçılar, qeyd edək ki, 7 dekabr 2023-cü il tarixində Azərbaycan Respublikası Prezidentinin administrasiyası və Ermənistan Respublikası Baş Nazirinin aparatı arasında aparılan danışıqların nəticəsində humanizm prinsipləri rəhbər tutularaq və qarşılıqlı etimad tədbiri kimi hərbiçilərin azad edilməsi barədə razılıq əldə olunmuşdu. Bugün keçmiş məcburi köçkünlərin daha bir hissəsi, yəni cəmi 112 nəfərdən ibarət 25 ailə Füzuli şəhərinə köçüb. Səhər tezdən Bakı şəhərinin Qaradağ rayonundan yola düşən köç kərvanı günortadan sonra Füzuliyə çatıb, onları bir müddət də doğma yurtlarında yaşayan həmyerliləri. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Prezidentin xüsusi nümayəndəliyinin əməkdaşları qarşılayıblar. Yeni köçən ailələrə mənzillərinin açarları təqdim edilib. Qeyd edək, indiyə qədər Füzuli şəhərinə 358 ailə, yəni 1298 nəfər köçüb. Harada yaşadınız bura gələnə kimi? Bura Kimişlinin, İmişlidə yaşamışam. Orada da bizə ev veriblər, kim verdilər sonra. Daş ev verdilər, qəşək şəraitimiz oldu, yaxşı oldu. Amma öz torpağı istəyir? Hə, öz torpağını istəyirdik. Hə, başa dönüb. Xeyirli olsun. Şəraitlə tanış olmuşuq. Çox yüksək səviyyədədir şəraitimiz. Kombi sistemi var. 3 otaqlıdır. 4 nəfərik bizə 3 otaqlı ev təyin olub. Allah təala bir də prezidentimizin canı sağ eləsin. Çox şükürlər olsun ki, sağ-salamat gəldi öz elimizə, odunlarımıza.
Yenidən qurulan Füzuli şəhərində peşə təhsili müəssisəsinin də bünövrəsi qoyulub və artıq tikintisinə də başlanılıb. Bu barədə güclü iqtisadiyyat üçün Azərbaycanda peşə təhsilinin inkişaf yolu, gələcəyə baxış adlı konfransda məlumat verən Elm və Təhsil Naziri Emin Əmrullayev Şuşa və Xankəndidə də peşə məktəblərinin açılacağını bildirib. Artıq Şuşada peşə məktəbinin yenidən qurulmasına başlanılıb. Xankəndidə isə peşə məktəbinin Qarabağ Universitetinin nəzdində fəaliyyət göstərməsi nəzərdə tutulur. Şuşa şəhərində olan peşə təhsil müəssisəsinin deməli, yenidən qurulması prosesinə start verilib. O cümlədən Cənab Prezidentin yeni imzaladığı Qarabağ Universitetinin deməli, tərkibində də Xankəndi şəhərində bir peşə təhsil müəssisəsinin olması planlaşdırılır. Artıq onun da yeri və müəyyən mənada ilkin planlarımız var. Təbii ki, bu planlar hələ təsdiq olunmalı və daha sonra yola çıxmalıyıq. Ümumilikdə 8 peşə məktəbinin yenidən qurulması ilə işğaldan azad olunan ərazilərdə peşə təhsilinin əhatə dairəsi genişləndiriləcək. Laçın rayonunun Zabuq kəndində isə tam orta məktəb fəaliyyətə başlayıb. 176 şagird yerlik məktəb binasının ümumi sahəsi 1245 kvadrat metrdir. Binada 11 sinif otağı, kimya, fizika, laboratoriya otaqları, informatika kabineti, yeməkxana, tibb otağı, akt və gimnastika zalları, hərbi hazırlıq kabineti və kitabxana yaradılıb. Xatırladaq ki, dövlət başçısı ötən il sentyabrın 22-sində Zabuq kənd tam orta məktəb binasının layihələndirilməsi, əsaslı təmiri və bərpası ilə bağlı tədbirlər haqqında sərəncam imzalamışdı. Təxminən bir ildən sonra məktəb istifadəyə verilib. Zabuqa qayıdan ailələrin övladları təhsillərini bu məktəbdə davam etdirəcəklər. Buraxılışımız davam edir. Ölkəmizin Gürcüstanla sərhəddindəki Qırmızı Körpü gömrük postunda son günlərdə sıxlıq müşahidə olunur. Yük avtomobillərinin növbəsi kilometrlərlə uzanır. Bunun səbəbi nədir və vəziyyət nə vaxt normallaşa bilər? Gömrük postundan reportajımız var. Azərbaycan-Gürcüstan dövlət sərhədi istiqamətində yol boyu xeyli yük maşını dayanıb. Qırmızı körpü gömrük sərhəd buraxılış məntəqəsinə yaxınlaşdıqca onların sayı daha da artır. Yüzlərlə yük avtomobili günlərdir ki, burada növbə gözləyir. Qırmızı körpü gömrük sərhəd buraxılış məntəqəsində isə 1200-ə yaxın yük maşını var. Moskova'dan geldik, Azeri üzeri Türkiye'ye geçiş yapacağız. Samur kapıda sıkıntı yaşamadık. Transit geçtik. Burada yoğunluk olduğundan dolayı 4 gündür yatıyoruz. Avrupa'dan yüklemiş, boşaltmışım. Azerbaycan'dan Türkiye'ye gitmeliyim, boş olarak. Ben Rusya'dan geliyorum, Moskova'dan Türkiye'ye gidiyorum. Arabamda lastik yüklü. Moskova'dan yükledim. Fakat şimdi buranın yoğunluğu, bir de Kazakistan'dan gemiyle gelenler buranın biraz da yoğunluğunu arttırdı. Ama sonuçta bu o bir şey ifade etmez. Sonuç nedir? Sadece Azeri değil, Gürcü, Türk tarafı. Bu kapıları buradan saldığı zaman bu arabaları bu sefer orası eritemiyor. Ne oluyor? Araba burada şişiyor. Gün ərzində 400-dən çox avtomobil karşı tərəfə geçir. Ama bu kilometrlerle uzanan növbələrin azalmasına kifayet etmir. Qırğızistandan gəlib Gürcüstana gedirəm. Artıq 2 sutkadır buradayıq. Xüsusi bir problemlerimiz olmasa da, pulumuz tükənir. Necə deyərlər, son pulumuzu xərcləyirik. Gözləyirik ki, yolumuza davam edək. Yaxşı olardı ki, tezcə yol açılardılar. Qışdır, yollar da çətindir. Было бы лучше, если быстро-быстро проходили бы, а так ожидаем время уже. Qırmızı körpü gömrük postundan isə bildirdilər ki, yaranmış sıxlığın bir səbəbi hər ilin sonuna doğru yük daşımalarının artımıdır. Amma bu əsas səbəb deyil. Bəs səbəb nədir? Son zamanlar Gürcüstan-Rusiya sərhəddində yerləşən, yuxarı Lars sərhəd buraxılış məntəqəsində hava şəraiti ilə əlaqədar olaraq nəqlət vasitələrinin, yük nəqlət vasitələrinin keçidində intensivlik zəifləmiş, nəqlət vasitələrinin hərəkətində ləngimələr yaranmışdır. Bu yaranan ləngimələrlə əlaqədar olaraq
nəqliyyat vasitələrinin sürücüləri alternativ yol olaraq ölkəmizin Qırmızı Körpü gömrük sərhəd buraxılış məntəqəsinə yönləndirilmişdir. Nəticə etibarilə həmin nəqliyyat vasitələrinin ölkəmiz ərazisinə gəlişi sıxlığın artması ilə nəticələnir. Qırmızı Körpü gömrük postunda bildirdilər ki, məntəqənin buraxılış imkanlarını artırmaq üçün Gürcüstan tərəfi ilə danışıqlar aparılır. Al-Məmməd Nəbiyev, Lalə Məmmədova, ASTV Xəbər. Hazırda ölkə ərazisində müşahidə olan yağıntılı hava şəraiti şimal bölgəsində fəsadlara səbəb olub. Xaçmazın bəzi kəndlərində vəziyyət daha pisdir. Ətraflı video materialda. Son günlərdə yağan intensiv yağışlar Xaçmazda, xüsusən dəniz kənarı yaşayış məntəqələrində həyatı iflic edib. Şimali kəndində yollarda yaranan gölməçələr gediş-gəlişi çətinləşdirib. Ən acınacaqlı vəziyyət isə Tel kəndində yaranıb. Durduğumuz bu hissədə 4-ə yaxın evin həyət yani sahəsi su altında qalıb. Tel kəndində vətəndaşlara məxsus tövlələri və bağları su basıb. Sakinlər bildirir ki, yaşayış məntəqələrində ilk dəfədir ki, bu qədər güclü yağış olub. Su basan ərazi isə kəndin çökəkli hissəsindədir. Ev, həyət, göz qabağında da görünür hamısı. Uşaqlar dərsə gedir, gedə bilmirlər. Sapoqun ayağında. Yəni, mal qara qalıb tüylədə çıxara bilmirik. Malların, qoyunların buradan çıxırdı. Çıxa bilmirlər də. Neyinmi? Şimal bölgəsində yağıntılı hava şəraiti hazırda da davam edir. Yağıntının fəsadlarının aradan qaldırılması istiqamətində isə müvafiq işlər görülür. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları və texnikaları əraziyə cəlb olunub. Elnur Teymurov, Elçin Qurbanov, Günel Habilqızı, ASTV Xəbər. Bəli, havalar yağıntılı keçdiyindən dağ çaylarında suyun səviyyəsi də artır. Təbii ki, bu da çaylarda sel təhlükəsi yaradır. Balakən çay belə su mənbələrindən olduğundan zəruri olan yerlərdə qabaqlayıcı tədbirlərin görülməsinə başlanılıb. Hazırda tikinti işləri çayın hansı hissəsində aparılır? Görülən tədbirlər neçə evi sel bəlasından xilas edəcək? Daha ətraflı Nigar Davudova danışacaq. Balakən çayın Mahamalar kəndinin Salban yaşayış masivindən keçən hissəsində bəndlər bərkidilir. Tikintiyə buradan başlanılmasına səbəb çayın bu yerdə ətraf ərazilər üçün təhlükəli olmasıdır. Balakən çayın üzərində tikinti həyata keçirilən 1100 metr uzunluğundakı bu beton bənd son illərdə Balakən rayonunda tikinti həyata keçirilən ən iri miqyaslı layihələrdən biridir. Balakən çayının sol sahilində aparılan bənd vurma işlərinə noyabr ayından başlanılıb. Bəndin hündürlüyü 7 metrə qaldırılır. Hazırda 100 metr məsafədə təməl qoyma işləri başa çatıb. Bu ilin axırına qədər bəndimizin 200 metr hissəsini tikib təhvil verməyi nəzərdə tutmuşuq. Gələn ilin yay aylarına qədər həmən layihənin başa çatdırılması üçün həm canlı qüvvəmiz, həm texnikalarımız burada yüksək keyfiyyətlə iş aparırlar. Görülən tədbirlər başa çatandan sonra kənd əsasən də çaya yaxın ərazidə yerləşən 100-dən artıq ev sel və daşqın sularından tamamilə xilas ediləcək. Xatırladaq ki, Balakən çayda ildə 2-3 dəfə daşqın qeydə alınır. Hər dəfə yağış yağanda sellər gələni qorxu içində yaşayırdıq. Bugünkü günü çox şükürlər ki, sevinirik ki, belə bir gözəl layihə işləyir burada. Şəxsən özüm də görmüşəm, baxmışam, harada o beton qurulur, bənd qurulur. Çox keyfiyyətli iş görürlər, həm çox operativ işləyirlər. Bunlar səhərdən axşama qədər dayanmırlar. İnşallah gələn illərin sakit yaşayabiləcəyik. Rayon ərazisindən keçən digər çaylarda da qabaqlayıcı tədbirlər görülür. Bəndlər gücləndirilməklə hündürlüyü artırılır. Nigar Davudova, Vüqar Mirzəyev, Nigar Etibar, ASTV Xəbər. Qarşıda isə hələ qış ayları var. Belə havalarda ucqar kəndlərə aparan yollarda hərəkət təbii ki, çətin olur. Quba-Xınalıq yolu kimi. 2006-cı ilə qədər qış aylarında yol çox zaman bağlı olurdu və əhali piyada hərəkət etmək məcburiyyətində qalırdı. Yol açıq olduqda isə yalnız yük maşınlarından istifadə olunurdu. Bəs Quba-Xınalıq yolunda indi vəziyyət necədir? Əməkdaşlarımız bu yolda olub.
Bir tərəf dərə, bir tərəf dağ. Qubaxınalıq yolunun 40-cı kilometrliyi sayılan bu hissədə yalnız bir nəqliyyat vasitəsinin keçidi mümkündür. İlin müxtəlif vaxtlarında dağlardan düşən qaya parçaları hətta yolun bağlanmasına belə səbəb olur. Xınalıq kəndinə ilk avtomobil yolu ötən əsrin 70-ci illərində çəkilib. O zaman uzunluğu 70 kilometr idi. 17 il bundan əvvəl çəkilən yol sonra yenidən qurulanda məsafə də qısaldılıb, 57 kilometrə salınıb. Dağların əhatəsi və Qudyalçayın sahili ilə uzanan yol mürəkkəb relyefli ərazidən keçməklə 15 kəndi birləşdirir. Dağlar qoynunda yaşayanlar yolun çətinliyini nəzərə alaraq heç zaman ehtiyatı əldən vermirlər. Burada eniş enəndə o aşağı sürətlərlə, yuxarı qalxanda da həmişə aşağı sürətlərlə, burada ancaq təcrübə lazımdır, başqa heç. Balaca maşınlarla gəlib gidənlər o qədər yolun qırağında çəkilib qalan görürəm ki, təcrübəsizlikdən təcrübəli sürücülər gəlib getsinlər. Təhlükəsizliyi təmin etmək üçün xınalıq istiqamətində xeyli yol nişanları qoyulub. Çünki yolun elə hissələri var ki, burada hətta səs gücləndirici və siqnaldan belə istifadə təhlükəlidir. Yüksəkliyə qalxdıqca oksigen də azalır. Belə halda nəqliyyat vasitələrinin mühərriki zəif çalışır və avtomobillərin hərəkətində çətinlik yaşanır. Yolun bu hissəsində döngələr sərt olduğundan sürücülərin əksəriyyəti buranı ziqzaq adlandırır və bu səbəbdən onlar müxtəlif manevrlər etməklə buranı keçirlər. Həmçinin iri tutumlu yük nəqliyyat vasitələri isə burada hətta 50 metrədək məsafəni geriyə doğru hərəkət edirlər. Əlverişli hava şəraitində, əsasən də qarlı, şaxtalı günlərdə yolda hərəkət xüsusən çətinləşir. Ona görə də yol qış aylarında daim nəzarətdə saxlanılır. Qış mövsümünə əlaqədar nəqliyyatın intensiv və təhlükəsiz hərəkətini təmin etməkdən ötürü əraziyə lazımı qədər qum duz ehtiyatı bunun için hissələrində toplamış və su ötürücü boruların giriş çıxışlarını təmizləmiş, körpü üzərindəki yağış barmaqları işlək vəziyyətə getirilmiş. Ərazidə 2 ədəd növbəçi texnika və kifayət qədər canlı qüvvəmiz var. Qubaxınalıq yolu turistlərin ən çox üst tutduğu marşrutlardan biridir. Amma onlara da qış aylarında bura səyahət etmək tövsiyə olunmur. Yaxşısı yazı gözləməkdir. Elnur Teymurov, Elçin Qurbanov, Mümtaz Xəlilzadə, ASTV Xəbər. Yeri gəlmişkən, sabah da yağıntı davam edəcək. Bəzi rayonlarda qar yağacaq. Sinoptiklərin məlumatına görə yağıntı ayrı-ayrı yerlərdə intensiv olacaq. Gecə və səhər duman müşahidə olunacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 6-10 dərəcə isti. Dağlıq ərazilərdə gecə 3-8 dərəcə şaxta, gündüz isə 0-3 dərəcə şaxta olacaq. Digər hadisələrə nəzər salaq, Hacı Qabulda sürücünün ölümü ilə nəticələnən yol qəzası olub, hadisə rayon mərkəzində baş verib. Şirvan sakini 1956-cı il təvəllüdlü Elçin Məmmədov VAZ-21-015 markalı avtomobillə hərəkətdə olarkən idarəetməni itirib və nəqliyyat vasitəsi uşaq bağçasının hasarına çırpılıb, ağır kəllə beyin travması alan sürücü Şirvan xəstəxanasına çatdırılıb, həkimlərin səylərinə baxmayaraq onu xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin. Göranboyda oğurluq etməkdə şübhəli bilinən dəstə üzvləri saxlanılıb. Oktyabrda quldurluq etdiyinə görə saxlanılan Ümid Məmmədov 2019-cu ildə həm yerliləri İftixar Qurbanov və Vüsal İskəndərli ilə birlikdə rayonun Qızıl Hacılı qəsəbəsində yerləşən evdən içərisində 6450 manat dəyərində qızıl zinət əşyaları olan seyfi oğurlayıb. Dindirilmə zamanı şübhəli şəxslər törətdikləri cinayət əməllərini etiraf ediblər. Son olaraq qaynar xəttimizi də diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.